Mən Macan Başan Kolojiya Mərkəzindədir. Orada da gedəndə heç olmasa hər gedişə ayda heç olmasa 1200-2000 manat pul lazımdır. Ən aşağısı. Mən 130 manatın nəfər olsun 2000-2000 döşürüz. Ona görə də sizdən hamıdan kömək istəyirəm. Ərazim hər yerdən kəsilir. Kanalımıza müraciət edən Şirvan şəhər sakini İradə Sultanova bildirir ki, yoldaşı Vidadi Sultanov onkoloji xəstədir. Bakı Onkologiya Mərkəzində sol böyrəyi götürülüb. Lakin ailə maddi imkanları çatmadığından onun müalicəsini davam etdirə bilməyib. Vətəndaş bildirir ki, yoldaşı 130 manat təqaüd alır və ailənin ondan başqa gəlirləri yoxdur. Yoldaşının vəziyyəti isə getdi. Ailə qeyd edir ki, məsələ ilə bağlı rayon icra hakimiyyətinə müraciət etsələr də heç bir nəticə yoxdur. İcra başlığında 7-3 dəfə getdimlər, ailəm içəri bıraxmadı, heç qapıdan cavabını verdi. Bir də məktub aldı, qol çəkdi, attı poçta, 10-20 gün sonra cavabı gəldi. Dedi, ged, bebel pul aldı, sana 130 manat, gitti olan ona. Oğlum işləmir. İndi sən özün icra başlığına sual ver ki, gəlsən ondan dolansın. Sən bana başçı qoyub sən ki, gəl maraqlanmalı idi vəziyyətlə. Gəlsən otduğum şəraitə baxsın, evimi çəksin, gəlsin hər vəziyyətimə baxsın. Heç nə ilə maraqlanmadı, heç nə ilə bilgi eləyəsən elə. Ağır əməliyyat keçirdik, xərçəyə də böyrəkdən biri götürüblər. İndi yeri inkişaf edib, bunun əməliyyatına sonra müalicə lazımdır, güdüm çatılır. Hər şey satdı, elədir, heç nəyə güdüm çatmırlar. Vidadi Sultanov kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, birinci vitse-prezident Mehriban Əliyeva, aidiyyatı qurumlar və imkanlı şəxslərə müraciət edir. O, müalicə olunması üçün ona yardım edilməsini xahiş edir. Hörmətli cənab prezident, sizə və Mehriban xanıma, Elə Əliyevəyə müraciət edirəm. Ona görə müraciət edirəm ki, axır ümidim sizsiniz. Çünki Şirvan şəhər icra hakimiyyətinə müraciət edəmişəm, hər yerə müraciət edəmişəm ki, mən 130 manat pensiya alıram, 50-lik pensiyası. Oğlum da işləmir, yoldaşım işləmir. Mənim xərçəng xəstəliyim get-gedə inkişaf edir, mənə çox əziyyət, yaşama yata bilmirəm. Mənim əlacım başı onkologiya mərkəzindədir. Orada mənim pulum çatmır müalicəyə. 130 manatla mən müalicə edəmirəm. Şirvan şəhər icra hakimiyyətinə getdim və kağız verdi ki, sən bu kağızı verdi ki, məktubun cavabını verdi ki, 130 manatla get öz müalicə elə. Mən bununla nə müalicə edə bilərəm? Ev dolandırmaq heç. Qonşular da köməkdir, Allah köməklər olsun. Çünki evdə hər şeyi satmışam. 2 il ərzində evdə heç nə qalmıyor. İndi daha gücüm heç nəyə çatmır. Xahiş edirəm, mənə imkanlı şəxslər də baxırsa, onlar da kömək edəsinlər.